Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Avroviziya mahnı müsabiqəsinin bu ilki qalibi Maneskin qrupunun solisti David Damiano'nun narkotik testinin nəticəsi açıqlanıb. Bu barədə Avropa Yayın Birliyi məlumat yayıb. 22 mayda Avroviziya mahnı yarışmasının finalında yaşlı otaqda Damiano'nun narkotik istifadəsinə dair şübhələrə əsasən, Avropa Yayın Birliyi İtaliya nümayəndə heyətinin istəyi ilə videoda görünən hər kəslə bağlı hər tərəfli bir yoxlama həyata keçirdi. Bugün qrupun solisti də könüllü olaraq narkotik testindən keçdi və nəticə mənfi oldu. Yaşıl otaqdan narkotikdən istifadə halı baş verməyib.